Suriyada bir neçə ölkədə məcburi köçkünlər var və bu ölkələrin sayı artır. Çünki müharibələr, toqquşmalar geniş vüsət alır. Yeni köçkün şəhərcikləri salınır. Ancaq hesab edirəm ki, Azərbaycanda bu sayə göstərilən diqqət nümunəvi xarakter daşıyır. Beynəlxalq təşkilatlar da bunu dəfələrlə təsdiqləyiblər. Çünki biz köçkünləri belə gözəl evlərlə təmin edirik. Evlərin həm quruluşu, həm daxili dizaynı, təchizatı göz oxşuyur. Azərbaycan bu sahədə də qabaqcıl yerlərdədir və hesab edirəm ki, bu bizim borcumuzdur. Bunu biz edirik və edəcəyik. Bu sözləri Prezident İlham Əliyev mayın 28-də Bakının Qaradağ rayonunda məcburi köçkünlər üçün salınmış Qobu Park 3 yaşayış kompleksinin açılışında çıxışı zamanı deyib. Prezident eyni zamanda qeyd edib ki, bu müvəqqəti yaşayış yeridir və torpaqlarımız işğaldan azad ediləndən sonra bugün hələ də işğal altında olan torpaqlarda buna oxşar gözəl binalar, şəhərciklər tikiləcək. Ermənilər tərəfindən dağılmış şəhərlərimiz yenidən qurulacaq. Ermənilər tərəfindən dağıdılmış və məhv edilmiş milli irsimiz sənədləşdirilib. Biz öz tarixi keçmişimizi yaxşı bilirik və yaxşı bilirik ki, Dağlıq Qarabağ əzəli Azərbaycan torpağıdır. İşğal olmuş torpaqlar azad ediləndən sonra bütün binalar yenidən qurulacaq. O cümlədən dağılmış tarixi abidələrin mövcudluğunu əks etdirən əməli memarlıq tədbirlərinin görülməsi nəzərdə tutulur. Mən tam əminəm ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Bunu deməyə əsas verən bir çox amillər var. Bizim hərbi gücümüz və biz bunu göstərmişik. 2016 və 2018-ci illərdə uğurlu hərbi əməliyyatlar nəticəsində minlərlə hektar torpaq işğalçılardan azad edildi. Cocuq Mərcanlı kəndinin timsalında biz görürük ki, işğaldan azad olunacaq digər torpaqlarda hansı işlər görüləcək və hansı sürətlə görüləcək. Biz Cocuq Mərcanlı uğurlu hərbi qələbədən sonra cəmi bir il ərzində yenidən qurduq və indi orada həyat qaynayır. Köçkünlər öz doğma torpaqlarına qayıdıblar. Bəzən belə fikirlər səsləndirilir ki, bəzi köçkünlər torpaqlar işğaldan azad olunandan sonra qayıtmaya bilərlər. Amma mən tam əminəm ki, bütün köçkünlər öz doğma torpaqlarına qayıdacaqlar. Necə ki, Cəbrail köçkünləri. Onlar uzun illər başqa yerlərdə yaşayıblar, o cümlədən Bakı şəhərində. Ancaq imkan olan kimi, onlar hətta növbəyə durmuşlar ki, tezliklə öz doğma torpağına qayıtsınlar. Eyni zamanda işğaldan azad olunan Şıxarq qəsəbəsi. İndi orada da böyük şəhərciyə salınıb. O, keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin ərazisində yerləşən Azərbaycanın tarixi məkanıdır. İşğaldan azad olunan ərazidə böyük şəhərcik salınıb. Biz bugün işğal altında olan bütün digər torpaqlarda da bərpa işləri görəcəyik. Azərbaycan öz suverenliyini təmin edəcək. İlham Əliyev vurğulayıb ki, bütün beynəlxalq təşkilatlar ölkəmizin ərazi bütövlüyünü qətiyyətlə dəstəkləyir. Dünyanın bütün aparıcı ölkələri həmçinin. Bu yaxınlarda Dağlıq Qarabağda keçirilmiş qondarma prezident seçkiləri bunu bir daha göstərdi. O saxta prezidenti, dırnaqarası prezidenti heç kim tanımadı. Dünyanın aparıcı ölkələri açıq formada bəyanat verdilər. ATƏT-in Minsk qrupunun həm sədrləri Amerika, Fransa, Rusiya, ondan sonra Avropa İttifaqı, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti və digər təşkilatlar bəyanat verdilər ki, bu seçkiləri tanımır. Dağlıq Qarabağ Azərbaycan torpağıdır. Ona görə beynəlxalq hüquq, hərbi qüdrətimiz, eyni zamanda iqtisadi üstünlüyümüz əlbəttə ki, torpaqlarımızın azad olunmasında əsas rol oynayacaq. Danışıqlar öz yerində, ancaq indi dünyada siz də yaxşı görürsünüz ki, güc amili ön plana çıxır. Bəzi ölkələr, hətta böyük demokratik ənləri olan ölkələrdə bəzi hallarda beynəlxalq hüquqa məhəl qoymadan öz maraqlarını təmin edirlər. Nəyin hesabına? Gücün hesabına. Ona görə ordu quruculuğu mənim prezident kimi fəaliyyətimdə həmişə ön plandadır. Bugün biz elə bir qüdrətli ordu yaratmışıq ki, istənilən vəzifəni icra edə bilərik. Əlbəttə ki, sadaladığım bütün bu müsbət amillər, eyni zamanda demoqrafik vəziyyət bizim üstünlüyümüzü bundan sonra da təmin edəcək. Dağlıq Qarabağ probleminin həlli tarixi məsələdir və biz bu məsələni bir dəfəlik və tam həll etməliyik. Azərbaycanın ərazi bütövlüyü tam bərpa olunmalıdır. İlham Əliyev bildirib ki, bugün müzakirə edilən və danışıqlar masasında olan məhz mərhələli həldir və mərhələli həldən başqa heç bir həll mümkün deyil. Birinci mərhələdə torpaqların bir hissəsi işğaldan azad olunur. Bundan başqa variant ola bilməz. Amma mənim dediyim söz odur ki, bu ancaq mərhələli yanaşma ola bilər. Dağlıq Qarabağ məsələsi ancaq ölkəmizin ərazi bütövlüyü çərçivəsində öz həllini tapa bilər. Bir daha demək istəyirəm ki, Dağlıq Qarabağ Azərbaycandır
və nida işarəsi. Ölkə başçısı çıxışında Respublika günü münasibətilə bütün Azərbaycan xalqını təbrik edib, yeni uğurlar, xoşbəxtlik arzulayıb. O qeyd edib ki, Azərbaycan Xalq Cümhuriyyəti qürur mənbəyimizdir. Hər bir Azərbaycan vətəndaşı haqlı olaraq fəxr edir ki, müsəlman aləmində ilk Respublika məhz Azərbaycanda yarandı. Azərbaycan xalqı bunun təşəbbüskarı olub. Prezident bildirib ki, ölkəmizin gücləndirilməsi, mövqələrimizin möhkəmləndirilməsi, ölkəmizdə aparılan islahatlar, iqtisadi, sosial sahədə milli dəyərlərlə bağlı olan tədbirlərimiz, gənclərin milli ruhda tərbiyə olunması bu məqsədi güdür ki, bundan sonra Azərbaycan heç vaxt müstəmləkə olmasın. Həmişə qürurlu, həmişə möhkəm ayaqda dayanan müstəqil dövlət olsun və xalqımız həmişə azad olsun.